Son vaxtlar ölkəmizdə qaz və elektrik enerjisinə qoyulan limitin ləğv edilməsi ilə bağlı geniş və ardıcıl xarakter daşıyan təkliflər kifayət qədər aktuallaşıb. Bu müzakirələrdə istifadə olunan təbii qazın və elektrik enerjisinin pulunu ödəyə bilməyən çoxsaylı vətəndaşlarımızla yanaşı, iqtisadçılar və millət vəkillərinin də rəyləri media, eləcə də sosial şəbəkələrdə geniş miqyas almaqdadır. Şərq.az xəbər verir ki, bu sözləri millət vəkili Fəzail Ağmalı deyib. O bildirib ki, müzakirələrdə iştirak edən peşəkar iqtisadçıların və millət vəkillərinin əksəriyyəti haqlı olaraq limitin ləğv olunmasının tərəfdarıdır. Amma deputat həmkarların Fazil Mustafa və Vahid Əhmədov limitin ləğv olunması deyil, artırılması ilə bağlı təkliflər irəli sürmüşdülər. Buna görə mən onların yanaşmasını tənqid etdim. Onların Milli Məclisin plenar iclasında və mətbuatda təbii qaz və elektrik enerjisinin qiyməti ilə bağlı söylədiyi dozalı fikirlər əsassız və ölkə prezidentinin həyata keçirdiyi islahatların mahiyyəti ilə ziddiyyət təşkil edən konyunktur mövqeyidir. Yetərincə savadlı və məlumatı olan hörmətli həmkarlarım ən azı kombi sistemini işlədən şəhərlərimizdən Abşeron, Quba, ölkəmizin digər rayon və kəndlərində ceyran peçi ilə qızdırılan evlərin 6-7 ayda qaz və elektrik enerjisinə sərf olunan maliyyət tumunu deputat seçildikləri rayonun əhalisindən öyrənə daha ədalətli və obyektiv mövqeyini ortaya qoya bilərdilər. Fəzail Ağmalı lakonik şəkildə qaz və elektrik enerjisində tətbiq edilən limitin bütövlükdə ləğv olunmasının zəruriliyini konkret arqumentlərlə izah edib. Azərbaycan ölkə prezidentinin dediyi kimi, neft qaz ölkəsidir və bu Azərbaycan xalqının milli sərvətidir. Bu reallıq və reallıqdan doğan məntiq neft qaz məhsullarının əhalimizə adekvat qiymətlərlə satılmasını tələb edir. Təbii qazın nisbi satış qiyməti əmsalı Azərbaycanda qaz idxal edən Avropadan orta əmək haqqı və orta pensiya məbləğindən nisbətdə yüksəkdir. Başqa sözlə desək, Avropalı əmək haqqının 1-2%-ni, soydaşlarımız isə bunun 15-20%-ni ödəməli olur. Bakı və Respublikanın digər şəhərlərində, rayon mərkəzlərində tam mərkəzləşdirilmiş istilik sistemi olmadığına görə əhalimizin mütləq əksəriyyəti kombi deyilən lokal istilikdən istifadə edir. Araşdırmamız göstərir ki, bu tip istilik sistemindən istifadə edən ortalama 5 nəfərlik ailənin 90-100 kvadrat metrlik mənzilli qızdırması üçün limitli aylıq xərci 80-90 manat, limitsiz 160-180 manatdır. Elektrik enerjisi qış aylarında 30-40 manat, İsti aylarda 60-80 manat təşkil edir. Respublikanın kənd və qəsəbələrində, xüsusilə qışın sərt keçdiyi bölgələrdə isə bu baxımdan vəziyyət daha kəskindir. Bir qayda olaraq kənd yerlərində ceyran peçi deyilən istilikdən istifadə olunur. 70-80 kvadrat metrlik mənzili 25-27 dərəcə qızdırmaq üçün ceyran peçinin aylıq qaz sərfiyyatının maliyyət tumu 110-120 manat civarındadır. Bura 20-30 manat elektrik xərcini də əlavə etsək, mənzərə aydın olur. Deməli, bu vəziyyət ölkə prezidentinin həyata keçirdiyi və xalqımız tərəfindən yüksək dəyərləndirilən sosial islahatlarla uzlaşmır.